Birleşmiş Ştatlar Qəzzada ateşkəsə nail olmağa əngəl törədir. RTV-nin xəbərinə görə bunu İran prezidenti İbrahim Rəisi bildirib. O deyib ki, Körfəz ölkələri regionda sülhə mühüm töhfə verə bilər. Rəisinin sözlərinə görə danışıqlara başlamaq üçün aviazərbələr dayandırılmalı, eləcə də Qəzzanın blokadasına son qoyulmalıdır. Qeyd edək ki, İbrahim Rəisi İslam Əməkdaşlığı Təşkilatı ölkələrinin görüşündə iştirak etmək üçün Səudiyyə Ərəbistanına gedib.